Neftçilər metrosu Xəzər Universitetinin düz yanında, Neftçilər metrosu ilə arası 42 metr olan mənzilimizi təqdim eləyirəm sizə. Mənzilimiz 18 mərtəbəli yeni tikili binanın 17-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 54 kvadrat metrdir. Bir otaqdan iki otağa düzəlib, tam təmirlidir. Bütün əşyalarla birlikdə satılır və sizə mənzili keçək təqdimatına. Mənzil qonaq otağında mətbəxlə bir yerdə yığılıb, mətbəx qonaq otağının baş tərəfində pəncərə düşən hissədə yığılıb. Mətbəxin polu kermoqranitdir. Bütün mebelləri, texnikası, paltaryan, soyuducu, televizor, bütün hər bir əşyası ilə birlikdə satılır. Qiyməti sonda deyəcəm. Keçək dəhliz hissədə. Dəhlizdə belə bir gözəl şkaf yığılıb və hamam ayaq yolu sanuzel, sanuzelində polu istipoldur, kermoqranitdir. Dəhlizdə də pol kermoqranitdir və buradan keçək yataq otağına. Yataq otağı da olduqca geniş və işıqlıdır. Bütün gördüyünüz mebellərlə birlikdə satılır. Və ən əsası mənzilin baxışı. Şəhərə olan baxışını göstərəcəm sizə. Yaxından çəkib göstərəcəm şəhərə olan baxışını. Çox gözəl baxışı var şəhərə. Bir daha qeyd eləyirəm, mənzil Neftçilər metrosunun yanında, Xəzər Universitetinin düz yanında yerləşir. Bir otaqdan iki otağa düzəlib, 54 kvadrat metr, sənəd müqavilə, qiymət 140 min manata əşyaları ilə birlikdə satılır. Qiymət barədə razılaşmaq olar. Əlaqə nömrəsi 055 420 57 98 nömrələrindən əlaqə saxlaya bilərsiniz.